Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad və ali Muhammad. Allahın salamı, rəhməti Məhəmməd peyğəmbərə və onun əhlibeytinə. Salamlayırıq əziz dostlarımızı, dəyərli həmvətənlərimizi. Hər vaxtınız xeyirli uğurlu olsun. Həyatın açarları verilişinə Azər Quliyevin təqdimatında baxırsınız. Bildiyiniz kimi həyatın açarları verilişində biz məharətlərdən və bacarıqlardan söhbət edirik. Bugünkü mövzumuz həqiqət haqqındadır. Əgər bir şəxs həqiqəti başqa birinə çatdırmaq istərsə, onu necə həqiqəti ona başa salacaq? Bunun yolları nədir, nədən ibarətdir? İlahiyyat üzrə fəlsəfə doktor Hacı Tofiq bizim qonağımızdır bildiyiniz kimi. Bu mövzuda bizə geniş məlumat verəcək. Usta, sizi salamlayıram. Çox xoş gəlmişsiniz verilişimizə. Salamun aleykum, əziz və dəyərli Azər müəllim. Xoş günlər üzə gələk. İnşallah ümid edirəm bugün bu mövzuda yaxşı məlumatlar tamaşaçılar üçün təqdim edək və elə fürsəti qənimət sayıb siz əzizlərimi salamlayıram. İnşallah Allah Taala hər zaman bizi həqiqət tərəfdar eləsin və həqiqəti tanıyanlardan və onu düzgün şəkildə çatdıranlardan eləsin. Azər müəllimlə birlikdə bu mövzuda inşallah söhbət edəcəyik. Bəli, elə bu arada Həzrət Əl-Əsəlamın gözəl bir hədisi yadıma düşdü. Buyurur ki, əvvəl haqqı tanı, haqqı bil, nədir, nədir, ondan sonra haqq tərəfdarı ol. Çox gözəl bir mövzudur. Buyurun, bu mövzu haqqında bizə geniş məlumat verin. Bəli. Bismillahirrahmanirrahim. Azər müəllim, həqiqət mövzusu hər zaman fəlsəfə elminin əsas obyekti olub, əsas mövzusu olub, araşdırma obyekti ilə məhz fəlsəfə həqiqət olub filosofların, fəlsəfə şünasların və dinlərin də ən böyük sözü bu olub ki, biz həqiqəti istəyirik sizə çatdıraq, haqqla sizi tanış eləmək istəyirik. Bu dinlər məsələsi. Və dünyəvi məktəblərdə də görürük ki, hər kəs indi bəzən həqiqətin adını reallıq qoymaqla, bəzən bir məsələn fakt qoymaqla, amma hamı eyni məsələyə toxunmaq istəyir. Yəni gerçəyi sizə təqdim etmək istəyirik. Amma bu həqiqət necə təqdim olunmalıdır? Bunu hansı şəkildə eləyə bilək? Doğrudan qarşımızdakı dinləyiciyə ən gözəl variantla bunu ötürmüş olaq, bu çox önəmli bir məsələdir. Həqiqət neçə cür ola bilər? Bir var o həqiqət ki, bütün insanları maraqlandırır və hamı üçün bilinməsi zəruri bir haldır. Ümumi haqqdır ki, insanlardan ola bilər gizlənib, ya məxfi qalıb, ya müəyyən bir səbəblərə görə insanların əlinə o həqiqət çatmayıb, amma hamıya aiddir o həqiqət. Bir var belə bir həqiqətimiz, məsələn, İslam dini kimi. İslam dini bir haqq dindir, bir həqiqətdir, gerçəkdir və bütün əxlaqi dəyərlərin toplusunu özündə daşıyır. Bunu insanlara biz çatdırmalıyıq. Bəzi insanlar bu həqiqətdən qəflətdədirlər, bəzilərinin qulağına dəymək belə bir gerçək dinin olması, bəziləri adını eşidim, amma onun haqq olmağına varmayıb, yəni yetərincə iman gətirməyib. Bu bir şəkildə bir həqiqətdir ki, çatdırılmalıdır ümumi insanlara, bəşəriyyətə. Yəni, bir belə bir həqiqətimiz var ki, bunu necə çatdıraq? Bir də var şəxsi həqiqət. Yəni, bir ailənin içərisində bir məsələ var. O ailənin müəyyən üzvlərinə məxfi qalıb. Sadəcə, məsələn, bir nəfər bilir, ya sadəcə iki nəfərin arasında var, amma ailənin digər üzvlərini də bilməsi onların, misal üçün, ən böyük haqlarındandır, bilməlidirlər. Dostlar, bizim mövzumuz hansındandır? Biz deyirik, danışanda elə danışaq ki, yəni hər ikisinə aid olsun. Yəni, böyük həqiqətlər. Böyük həqiqətlər insana necə çatdırılmalıdır? Deyirəm, bir ailənin içində ola bilər, bir dənə elə böyük həqiqət var ki, açılsa, çox məsələlər həll oluna bilər, ya öz daşlar yerinə otura bilər. Amma onu necə çatdıraq ki, faciə ilə sonlanmasın, yəni fəsadlara, böyük fəsadlara səbəb olmasın, amma çatdırılsın da. Bir bu cür həqiqətlər var, bir məsələn şəxsi həqiqətlər deyirəm ona. Bir ümumi həqiqət var ki,
məsələn İslam dini kimi ya hər hansısa bir əxlaqi məsələni cəmiyyətə çatdırmaq ki, indiyəcən belə bilirdi ki, amma elm gəlib bunu başqa şəkildə sübut edə bilir. Ya hər hansısa bir elmi məsələni ki, indiyəcən misal üçün cəmaət elə bilirdi bu xeyirdir, əslində zərərdir. İndi bunu necə çatdıraq ki, insanlar üzülməsin, stresə düşməsinlər, istiraba düşməsinlər. Hamısı bunlar böyük həqiqətlərdir. Ya ümumi şəkildə, ya şəxsi şəkildə. Bir sırada kiçik həqiqətlər var ki, misal üçün, o haqda mən istəmirəm danışam. Məsələn, sizə məsələn, mən bir sözü başqa cür demişəm. İndi ürəyimdə qalıb gəlib deyirəm, falan şey, əslində bu belə deyildi, elədi. Sən də deyirsən, hə, problem deyil, eyib yox, bildim. Bu da, bəli, bunun da özünün bir çatdırılma qaydası var. Amma o böyük həqiqətlər var, ha. Onları necə deyək ki, həm məsləhətə uyğun olsun, həm həqiqət toz torpaq altında qalmasın, üzə çıxsın və həm də doğrudan da yəni Allah istəyən olsun, yəni Allah Taala istəyir həqiqətlər deyilsin, gizli qalmasın. Bir də var ki, Azər müəllim, bu həqiqət deyiləndə eyni zamanda ki, insanın iman məsələsinə aiddir, insan imanı, sədaqəti ki, bu qədər dində tövsiyə olunub ki, ən-nəcatu fis-sidq, xilas olmaq, nicat tapmaq doğruluqdadır. Yəni, həqiqət özü bir doğru bir şeydir də. Onun gizli qalmasında deyil və bu qədər bizdən istənilib ki, haqqın yanında olun, nəyə görə bizə deyilə Həzrət Əliyin kənarında olun. Əliyum məl həq, Əli haqq ilədir, haqq Əli ilədir. Həqiqət mədarında, həqiqət çərçivəsində fırlanır. Yəni, bu aləmin gerçəyi budur. Vicdan məsələsidir eyni zamanda. Yəni, bir insan həqiqəti gizli saxladığı zaman bir müddət sonra özü də başlayır vicdan əzabı çəkməyə. Ki, mən niyə bunu saxladım, niyə vaxtında demədim, bəzən hətta iç-için yeyir, özü-özün daxilən yeyir insan və özü ilə davamlı mübarizə etsindədir. Amma haqqı deyəndə, deyir, eybi yox, eybi yox. Məsələn, düzdür, məsələn, bəzən zərər də gördüm falan, amma nə qədər rahatladım. Bu, bilirsiniz, nə deməkdir? Bu, o deməkdir ki, bizim fitrətimiz həqiqət peşindədir, həqiqət tələbindədir. Həqiqətlə daha aramlıq tapır, sükunət tapır. Bu, istədim, bu məsələlərə toxunmuş olam. Amma nələr bu? Həqiqəti çatdırılma bacarığında bir faktor olaraq nəzərə alınmalıdır. Birincisini siz özünüz buyurdunuz. Haqqı tanı. Tanı sonra de. Bəzi insanlar özlərin həqiqətçi artısı bilirlər. Amma görürsən ki, dediyi sözün nə fəlsəfi argumenti var, nə argumental məntiqə sahibdir. Və nə gerçəklikdən və faktlardan uyğun gəlir, nə göstərdiyi qaynaqlar, mənbələr, düzgün mənbə və qaynaqlardır. Hətta elə bəlkə niyyətində də problem ola, işim yoxdur. Amma ola bilər, deyək ki, tutaq ki, niyyəti düzdür həmin insanın. Bu insana başa salmaq lazımdır ki, sən həqiqətə elə başa düşməmsən ki, əzizim. Sən bir sözü deyirsənsə, Standart var da, bir həqiqət üçün standartlar var. Sənin sözün başqa sözlərinlə və başqa gerçəklərlə paradoks təşkil verməməlidir, ziddiyyət təşkil verməməlidir, başqa həqiqətlərlə ziddiyyət təşkil verməməlidir. Fəlsəfi cəhətdən onun düzəni, onun girişi, çıxışı məntiqi cəhətdən, fəlsəfi cəhətdən aydın olmalıdır, şəffaf olmalıdır. Və əxlaqi prinsiplərə qəbul olunmuş əxlaqi prinsiplərə zidd olmamalıdır. Onlarla görürsən, şərtləri var bir şeyin həqiqət adına sahib olması üçün. Sən də deyirsən ki, bəli, mən haqqı deyirəm, həqiqəti deyirəm. Bəli, eybi yox. Amma bax gör, sənin dediyin bu standartlar da uyğunsa, dey. Çox zaman belə deyil axı. Bəs bu qədər batil dinlər var dünyada. Özlərini haqqı olaraq bilirlər. Bu qədər batil mənasız, hətta nihilist, puç fəlsəfələr var. Özdən həqiqət olaraq tanıtdırırlar. Yəni, burada bir
İfratca pluralizm deyə bir məsələ də var ki, nəzərə alınmalıdır. Yəni, həqiqət o zamanlar ki, fəlsəfi, məntiqi, hətta əxlaqi cəhətdən o özünü tənzimləyə bilsin, balanslaşdıra bilsin. Bizim hətta əmr bimərruf və nəhyəz-i münkər ki, İslam dininin fruiddindən sayılır və çox vacib əməllərdən sayılır, Orada da əmr mərufun şərtlərindən biri budur ki, sən haqqı tanımış olasan, doğrunu doğru kimi, yanlışı yanlış kimi tanımış olasan. Yəni, sən bir şeyə deyirsənsə, bu pisdir, yəni onu bir o pisliyi həqiqət kimi göstərmək istəyirsənsə, sən bunu doğrudan da biləsən o pisdir. Onda ustad, çoxluq təşkil vermək o çoxluğun haqqı olmaq mənasına gəlmir. Əgər bu variantlar, bu saydığınız bu milakçılar meyarı orada olmasa? Bəli, çoxluq heç bir zaman haqqın ölçüsü ola bilməz. Yəni, biz görürük ki, məsələn, tutaq ki, dünyada 1 milyard budist var, ya ateist var həmçinin. Biz deyə bilərik ki, bu 1 milyard bu qədər böyük rəqəm deməli, bu düzgündür. Yox, bir şeyin çox olması, ya bir şeyin tərəfdarının çox olması. Biz görürük, bir dənə professor durur, çıxış eləyir, onun çıxışına baxanın sayı, məsələn, 1000 nəfərdir. Bir nəfər ağzına gələn, əxlaqdan uzaq, nə bilim, heç bir məntiqi ayarı olmayan söhbətlər eləyir, ya məsələn, nəsə bir, hər hansısa bir sosial platformunda bir şey paylaşır, milyonlarla baxış o demək deyil ki, bir şeydə, bir yerdə çoxluq yığılıbsa, orada həqiqət var. Bu, heç vaxt belə olmayıb və heç vaxt da belə olmayacaq. Haqqın özünün ölçüsü var, onu bilmək lazımdır və bilmək özü bir bacarıqdır. Həyatın açarlarından danışırıq və deyirik, çalışaq burada məharətlərdən, bacarıqlardan danışırıq. Bilmək, bir haqqı tanımağın özünün də bir yolu var da, metodikası var ki, biz dedik, məntiqi, fəlsəfi, dini, əxlaqi, bunlar hamısı bu cəhətlər nəzərə alınmalıdır ki, biz bilək ki, bu haqqdır. Bu birinci məsələ. İkinci önəm verilən mövzulardan biri bu söhbətimizdə, sən istəyirsən haqqı deyəsən, gör bu haqqı demək üçün gecikməmisən. Bəzi həqiqətlər var ki, gələk zamanında deyiləydi. İndi o qədər üzərindən keçib, desün, fəsad şöylənənər. Yəni, hamı barışıb, indi vaxtında olub, keçib, bəli, vaxtında deməliydin, məsələn, bir ailənin içində bir problem olub. Dedim də, mən ümumi böyük həqiqətlərdən aşacaq, indi bəzən bu hamıya aiddir, bəzən şəxsidir, amma böyük bir həqiqətdir. Sən bir ailən, bir nəslin içərisində bir məsələ var imiş. Vaxtında sən orada bəzi cüz'i də olsa bəzi məsələlərin üstün örtdün demədin. Sonradan ürəyində qalıb, üstündən də illər keçib. Və hamı da indi barışıb, normal həyatına yaşayırlar, hamı da gedi var, gəlişi var, rahatlar. Sən də istəyirsən təzədən qayıdasan o məsələyə, mən orada bir dənə həqiqət var deməmişəm və bilirsən, desin və bunu da bilirsən, təzədən kinlər, kudurətlər şöylələnəcək, təzədən problemlər çıxacaq, burada demə. Çünki burada İslamda məsləhət deyə bir şey var, bəzi şeylər məsləhətə ziddirsə, ümumi hər kəsin məsləhətinə, hamının məsləhətinə ziddirsə, demə orada. Və sonunda bu həqiqəti çatdırmaqda, çünki həqiqətdən siz buyurdunuz ki, hamısına şamil ola bilər. Mövzu o çərçivə genişdir. Həqiqəti çatdırmaqda, inşallah bunu fasilədən sonra cavab verərsiniz, həqiqəti çatdırmaqda qarşı tərəfə, qarşı tərəfin o məsələni həzm eləməsi şərtlimi və yaxud da qarşı tərəfin elmi, dərəcəsi, mərifəti şərtlimi fasilədən sonra bu sualları cavablandırmanızı xarş edirik. Əziz tamaşaçılarımız, qısa aradan sonra verilişimiz davam edəcək. يا منزل حياتي من عليائها إني اتجهت إلى رياضك راجيا ورفعت كفي نحو عطفك داعيا وعلمت إنك لا تخيب داعيا
وعلمت إنك لا تخيب داعيا. غفر الذنب العظيم بعد على قلب المحطم من ودادك بان أملي وأحلامي وقلبي الداوية ورفعت كفي نحو عطفك داعيا. وعلمت إنك لا تخيب داعيا وعلمت إنك لا تخيب داعيا. Bəli, hörmətli tamaşaçılar, bir daha salamlayırıq sizi. Həyatın açarları verilişi davam eləyir. Bildiyiniz kimi, Həyatın açarları verilişinin daimi qonağı və eksperti İlahiyyat üzrə fəlsəfə doktor Hacı Tofiq Əsədovdur. Biz fasilədən öncə iki dənə sual sizdən soruşduq. Bu sualı cavablandırsın. Bəli. Əslində, Azər müəllim, sualınız burada idi ki, yəni iki dənəni bir dənə də cəm eləsək. O, bizi dinləyən, bizi eşidən şəxsin həm elmi cəhətin, həm onun duyğusal cəhətin nəzərə almalıyıq mı həqiqəti çatdırdığımız zaman? Mən deyirəm, hətta bundan da geniş, bütün məsləhətlər nəzərə alınmalıdır. Bəli, biz haqqı çatdırmalıyıq, əvvəl-axır çatdırmalıyıq. Amma o şərtlər ki, o haqqı deməyin həqiqətin üzə çıxmasında yəni, nəticələnsin, həqiqətin üzə çıxması ilə özünü göstərə bilsin. Nəinki, sən haqqı deyirsən, həm zamanından çox keçib, həm həqiqət qalacaq bir tərəfdə, ancaq fitnə fəsad düşəcək ortaya, ancaq davadalaş təzədən şöylənəcək, orada yox. Sən haqqı dey o mənaya ki, ona görə ki, haqq qalib olsun, ona görə ki, haqq hamının xeyrinədir. Həqiqət hətta ola bilər, biraz zahirdə acı olsun, hətta həqiqət ola bilər. Məsələn, bəzən qısa müddətli bir insan hiss eləsin ki, onun maddiyyatı üçün zərərlidir və s. Amma geniş mənada həqiqət hər zaman faydalı olub. Həqiqət hər zaman insanlar üçün zamanla dəyərli olduğunu göstərib. Qısa müddətli baxmayaq məsələlərə, yəni perspektivimiz olsun, geniş baxaq, əhatəli baxaq. Amma sizin o sualınızı istəyirəm, yenə də cavablandıram, yəni dərinliyinə varaq məsələn. Baxın, Azər müəllim, İslam peyğəmbəri bilir ki, son peyğəmbərdir və bütün peyğəmbərlər gəliblər son din olan İslam üçün. Yəni, bütün dinlər gəlib mərhələ nəyə görə? Peyğəmbər, sonuncu peyğəmbər olacaq və son dini gətirəcək. Ən kamil olanı gətirib insanlara çatdıracaq. 124 min peyğəmbərdən söhbət gedir. Gəlir 124 mininciyə, ki, İslam peyğəmbərdir. 23 il fürsəti var peyğəmbərin. Bu qədər zəhmətləri olub, bu qədər peyğəmbərlər əziyyət çəkib ki, peyğəmbər o 23 ildə artıq bunu nəticələndirsin. Bu qədər dinlərin, inancın, bu qədər hamısının sözü tövhiddir, tövhid əxlaqıdır, tövhid inancıdır. 23 il fürsət. Yəni, biz belə baxanda deyərik ki, o start verildiyi zamandan, yəni peyğəmbərliyə iqra oxunduğu zamandan oxu başla, vəhiy aldığı vaxtdan, məbus olduğu zamandan artıq peyğəmbər dad vurub, fəryad etməli ki, mən peyğəmbərəm, ya əyyuhənnas, ey cəmaat, fürsət yoxdur, artıq gəlin, mən sizə həqiqətləri çatdırmaq istəyirəm. Bax, budur da bizim düşündüyümüz budur. Amma peyğəmbər nedir? Baxır şəraitə. Düzdür, bütün peyğəmbərlər gəlib bu 23 il üçün ki, peyğəmbər bu fürsətdə dini çatdıracaq. Peyğəmbər baxır şəraitə. Baxır görə, bu şəraitdə aşağı şəkildə din demək olmaz. 3 il, bütün tarixçilər yazır bunu, 3 il peyğəmbər çox gizli
dinin həqiqətin çatdırmaqla məşğuldur. Həqiqət, ən böyük həqiqət, yəni dünyanın ən böyük həqiqəti nədir? Siz Allahın bəndələrisiniz və Allahın əsmaül hüsnası ilə tanış olmaqdır. Ən böyük həqiqət axirət dünyası ilə insanların dəqiq mənada tanış olmasıdır. Deməli, bu söhbətsiz əsasən haqqı deməyin bir sıra şəraiti var. Bəli. Müqəddəməsi var, başlanğız var. Elə haqqı bir dəfəlik qarşı tərəfə deməmək Bəli. Lazımdır. Peyğəmbər gəlir, bunların hamısını nəzərə alır. 3 il ərzində sadəcə gizli, çox gizli neçə nəfər ki, onların o istedadı var idi. Məsələn, Həzrət Əliyə, Həzrət Xədiciyə, neçə nəfər ki, və ətrafında olan insanlara çox gizli şəkildə həqiqəti başlayır ilahi gerçəyi çatdırmağa. 3 ildən sonra ayə nazil olur. Və ənzir əşirətəkəl əqrəbin. Artıq vaxt çatır və qohumları agah elə. Hələ qohumları əqrəbin, əqrəb, yəni ən yaxınların, ən yaxınların, qohum əqrəbələrinin də içərisində nəinki uzaq qohumlar, əqrəb, ən yaxınlarınla tanış elə həqiqəti. Çox önəmli mesajdır bunlar. Tək, mənim gözəl bir hədis elə bu məqamda yadıma düşdü. İmam Musa-yı Kazım ə.səlamlandı. Buyurur ki, Qul il həq və inkana fihi həlakuk. Haqqı, həqiqəti çatdırdı. Əgər o həqiqəti demək, haqqı demək sənin həlakəti və səbəb olsa belə o haqqı çatdır. Bu hədisi necə biz təfsir edə bilərik? Bəli, o başqa forması da var ya, əziz Peyğəmbərimizdən buyurur, Qul il həq və ləv ələ nəfsik. Haqqı de, hətta sənin zərərvət olsa. Bəli, biz bu hədisi bir üzrə başa düşə bilərik ki, insan öz zərərinə də olsa haqqı qəbul eləməlidir. Burada daha çox nədir məsələ? Təəssüf keçi olmamalıdır. Burada sən bir yerdə, tutaq ki, sənin mənfəətin var, şəxsi mənfəətin. Sən deyirsən, axı, mən burada desəm, mənim məsələn maaşımdan kəsərlər. Mən bu sözü desəm, düzdür, 5 nəfərin xeyrini olacaq. Amma ola bilər məni işdən çıxardalar, amma haqqı üzə çıxacaq. Məsələn, mən bu söhbəti desəm, ola bilər, məndən inciyələr, amma 3 nəfərin xeyrini ola. Orada sənin zərərüvət olsa, hətta həlakuq, sənin işdən çıxmaq ona da səhəb ola, həlakətə də səhəb ola, problem yaşamaq ona da səhəb ola, amma sən orada neçə nəfər nicat verəcəksən, ya bir nəfəri xilas eləyəcəksən, ya bir dənə həqiqət üzə çıxacaq ki, hamı sevinəcək, sənsə gizli saxlayırsan, nəyə görə maddi mənfəət üçün, nəyə görə şəxsi çıxarların üçün, burada deyirsən, haqqı de, zərərvət olsa de. Biz İmam Hüseyin Kazım ə.səlamın zamanını nəzərə alsaq, o şəraiti nəzərə alsaq, o necə izah edəmək olar? Yox, bax, burada Azər müəllim, hədislər şəxsi sənin mənfəətindən gedir. Yəni, şəxsi mənfəəti, fəhm mənfəəti axadır. Çünki biz mənfəətpərəst varlıqlar da. Yəni, biz bir şeylər ki, öz mənfəətimiz var, deməyək. Çünki mən 1 manat zərər eləyərəm. Əzizim, sən 1 manat zərər eləyəcəksən, deyə cəmat orada abır gedəcək. Sən 5 manat dala düşəcəksən, deyə cəmat 500 manat zərər eləyəcək. Sən öz mənfəətləri o ancaq güdmək ki, ancaq öz şəxsi mənafiyyün dalınca olmaq ki, zərərvəd olsa haqqdır. Amma mən ziyan eləyəcəm, elə ziyan. Sən ən böyük vicdansızlıq olar sən haqqı gizlət üçün. Məsələ buradadır. Amma bir şey ki, mən burada haqqı desəm, haqq burada zay olacaq. Haqqı desəm, haqqı başa düşən olmayacaq. Haqqı desəm, burada insanların öz zərərinə, çünki həzm eləmək gücləri yoxdur. Bayaq sualınıza da işarə edəcək. İnsanlar əksinə nifrət eləyəcək haqqa. Mən haqqı deyirəm, cəmat haqqı nifrət eləyir. Yox, orada diqqətli olasan, orada çox zərifliklə çatdırasan. Çatdırmaq önəmlidir. Amma ondan önəmli, necə çatdırmaqdır? Hansı keyfiyyətdə, hansı zərafətdə, hansı incəlikdə çatdırmaq? Önəmli ki, həqiqət zərbə görmək. Müxatəb şünaslıq mühümdür. Bəli, dinləyicini tanımaq. O çox önəmlidir. Məsələn, sənə bir şey verirlər, ala... Bu qabı veriblər, məsələn, bir kasada içində də süd tutaq ki, bunu apar çatdır filan kəsə. Sən tez-tez girəsən, bu süd daşacaq. Atdığın addımlara diqqət eləməlisən ki, süd daşmasın, süd daşsa süd azalacaq, qab batacaq, əlün çirklənəcək.
görüntü olacaq, olaraq hər şeyi xarab eləmiş olacaqsan, bunu çatdır, amma ehmalca, səliqəli, düzgün addımlara diqqət eləyəcəksən, necə addım atacaqsan, qabağa baxacaqsan ki, mani olmasın, maşınlar gəl-gedənə baxacaqsan ki, onlara görə tez-tez keçib sürü dağıtmayasan. Bu çox önəmlidir, o, apar düzgün şəkildə, onu səliqəli, təmiz şəkildə çatdırmaq. Bunlara biz gərək diqqət eləyək. Bizim bəzən qəflətimiz elə bunlarda olur. Ki, məsələn, həqiqəti elə deyirik ki, insanlara həqiqətdən acığı gəlir. Niyə? Çünki onun metodikasından deyəmədik, zərif, incə deyə bilmədik. Amma o yerlərdə ki, mənfəət məsələsi var ya, orada öz şəxsi mənfəəti nəzərə almayacaqsan. Amma burada da bir qeyd var. O qeyd nədir? Bizim dinimizdə təqiyyə deyə bir şey var. Bəli. Təqiyyə nədir? Yəni, sən bəzən müəyyən məsləhətlərə görə ki, orada canım xətərə düşə bilər, ya maddi cəhətdən ağır zərbə görərsən, başqasının da burada zərəri yoxdur, ya. Sadəcə sən zərər görərsən, heç nədən, oturduğun yerə zərər görərsən. Tutaq gəlib səndən inancı soruşurlar, elə bir yerə getmirsən ki, orada açsın inancı desin. Vurarlar sənə, döyərlər sənə, ya əlində olan malı alarlar, başqasına da burada bir faydası yoxdur sən bunu deməkdən. Sadəcə zərər eləyən sənsən. Bən. O zaman təqiyyə, yəni özü qorumaq, bu bir dənə məntiqli bir şeydir. Yəni, bir yerdə ki, sən düşünmürsən dəlilərin əlinə tutaq ki, sən bilirsən, bunlar dəlilərin yanında, məsələn, filan söz deyirsən, dəlidirlər, tut məni çırpacaqlar. Ağıl nə deyir? Niyə deyirsən ki? Görürsən, qıcıqlanırlar onlar. Niyə deyirsən ki? Tutub səni çırpalırlar, hətta malı dalarlar. İndi sən dəli misalın yox, bəzi xəbis insanlar var, bəzən, nə bilim, zalim insanlar var, cəllat kimi insanlar var. Səninlə bir dənə səhv dalıncadılar ki, tutsunlar sənin malı əlindən alsınlar, qarət eləsinlər, ya canova zərər vursunlar. Orada diqqətli olacaqsan, orada durub deməyəcəksən. Sənə deyən yoxdur, yalan danış. Sənə demək lazım ki, həqiqəti o cür yerlərdə deməyəcəksən. Amma bəzi yerlərdə var ki, Tofiq müəllim, orada artıq nəyin bahasını olursa olsun, sən onu deməlisən. O, önəmli məsələ varsa, məsələn, Kərbəla hadisəsində gördük. İmam Hüseyin canından da keçdi, balalarından da keçdi, ən gözəl sahabələrindən, dostlarından da keçdi. Çünki daha böyük bir burada həqiqət var ki, orada dedim, bəşəriyyəti maraqlandıran həqiqət. Ümumi həqiqət orada artıq zamanıdır. Əlbəttə, hətta orada belə şərait nəzərə alınmalıdır. Məsələn, biz görürük ki, misal üçün, Əmmar Yasər təqiqə eləyir, Quranda təsdiq eləyir onun təqiqəsini. Ya görürsən, məsələn, Peyğəmbərin bəzi hədislərində, imamların bəzi hədislərində, hətta İslam dininin özünün bir parçasını demək, bir yerdə bir məsələn gizli tutmaq, təqiyyə yerinə aid olursa, qəbul olunur. Yəni, məntiqi açıqlaması olsun, deyilib-deyilməyən tərəflər. Çox gözəl, təşəkkür edirəm sizə. Bu mövzunun davamı gedər inşallah. Bəli, verilişimiz artıq başa çatdı. Təşəkkür edirəm bir daha. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxtın və saatin sonuna gəlib çatdıq. Hər birinizi uca Allaha əmanət edirəm. Sağ olun, salamat qalın.